İmişlidə silsilə uğurluq edən 4 nəfərdən ibarət dəstə saxlanılıb. İmişli rayon polis şöbəsinə vətəndaşlardan daxil olan şikayətlər əsasında keçirilən əməliyyat axtarış tədbirləri çərçivəsində uğurluqda şübhəli bilinən dəstə üzvləri saxlanılıb. Keçirilən əməliyyat və istintaq tədbirləri nəticəsində Beyləqan sakini 1986-cı il təvəllüdlü əvvəllər məhkum olunmuş Məmmədov Elçin Qəfəroğlu və İmişli sakini 1995-ci il təvəllüdlü Qarayev Sənan Əhlimanoğlu tutulub. Adı çəkilən şəxslər qabaqçadan əlbir olaraq sentyabr ayının 20-sində Qaravəlli kəndində vətəndaşa məxsus dəyəri 300 manat olan 2 baş xırda buynuzlu heyvanı oğurlayıblar. Faktla bağlı araşdırma zamanı dəstənin digər üzvləri də saxlanılıb. Belə ki, Elçin Məmmədov və İmişli sakinləri 1995-ci il təvəllüdlü Əliyev Elməddin Habiloğlu, İmamzadə Cəmaləddin İlhamoğlu əlbir olaraq avqust ayının 7-sində Bəhrəmtəpə qəsəbəsində vətəndaşa məxsus təkər təmiri sexindən 1600 manat dəyərində yük avtomobillərinə aid ehtiyat hissələri oğurlayıb. Elçi Məmmədov və Elməddin Əliyev 27 aprel tarixində Cavadxanlı kəndində mağazadan 530 manat dəyərində, daha sonra həmin gecə rayonun Qaralar kəndində yerləşən mağazadan isə 2369 manat dəyərində ərzaq malları və digər əşyalar oğurlayıblar. Elməddin və Cəmaləddin avqust ayında çöl sahədən vətəndaşa məxsus 2 baş xırda buynuzlu heyvanı oğurlayıblar. Faktla bağlı İmişli rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır. Gültəkin Əliyeva, Aydın Yavərzadə, Dünya TV.